Yaratdığı vibrasiya ilə mədədə toxlu hissi yaradan həb icad edilib. Donuzlarda aparılan araşdırmaların nəticələrinə görə həb qidanın mövcudluğunu simulyasiya edərək toxlu hissi verir. Belə ki, alimlərin hazırladığı həb asanlıqla arıqlamaq istəyənlərin arzusunu reallaşdıra bilər. Bu həb yaratdığı vibrasiya ilə mədə reseptorlarını aktivləşdirir, toxlu hissi verir. Donuzlar üzərində aparılan araşdırmanın nəticələri paylaşılıb. Yeməkdən yarım saat əvvəl titrəmə həbləri verilən donuzların həb verilməyənlərə nisbətən %40 daha çox yemək yediyi müşahidə edilib. Tədqiqatlar göstərir ki, vibrasiya mədədə uzanan reseptorları aktivləşdirərək qidanın mövcudluğunu simulyasiya edir. Alimlərin fikrincə, həbi qidadan 20-30 dəqiqə əvvəl qəbul etmək yeməkdən əvvəl toxluq hissi yaradır. Əlavə olunub ki, böyük vitamin ölçüsündə olan həb əməliyyatsız və müvəqqəti müalicə üçün istifadə ediləcək. Udulan kapsuldakı bir batareya tərəfindən təmin edilən vibrasiya ya bir timer ya da həb ətrafındakı membranı məhv edən mədə turşusu ilə tətiklənəcək. Alimlər deyirlər ki, batareya tualetə getməklə normal və problemsiz çıxarıla bilər.